nədir belə mi? Sağ olsun. Bunu bulyonla pişiririk. Bu Fransa nane vururuq. Sizcə daha da həzmi? Xüsusi dad qatır. Təmir qatanda Amma bişiriləndə sadəcə adi suda bişirilir. Pambuk ağacından da onu qeyd edeyim ki. Necə? Pambuk ağacından. Pambuk. Bırak göstərdim Sərdar. Kurasan pişirirlər. Hə. Burada hazırlanır. Burada özünüz gəlib gözünüzdən izləyə bilərsiniz hazırlama prosesini. Vişnəli kəskin şokoladlı çikolata, dovşanla, Organik bilər, tam sağlam şəkildə. əmək küməci yarpağından hazırlanmış dolmalar. Restoran tapmışam Bakıda. Düşbəri evidir. Bura sosial layihədir. Yəni ki, burada çalışanlar həssas qrupdan olan insanlardır. Bura yerləşir dostlar. Tibb Universitetinin Azərbaycan Respublikası Tibb Universitetinin tədris terapevtik klinikasının yanında yerləşir. Düşbəri evi dostlar. Düşbəri sosial sahibkarlıq evi. Çox gözəl məkandır. İndi keçəcəm içəridə olan hazırlama prosesini göstərəcəm sizlərə dostlar. Onu dostlar, belə bir yəni ki, içərinin gözəl abu havası var. Belə gözəl bəzədilibdir. Sonra burada belə şinyatlar da var. Bunlar xüsusi yəni ki, evdə hazırlanıb gətirilir bura. Burada dostlar, bu belə hazırlanmış bunlar düşbərələr gəlirlər. Nazlı xanım bizə bunları təqdim edəcəkdir. Məsəl üçün, bu nədir belə mi? Bunlar yarım fabrikat formada üçbacı dolmasıdır. Üçbacı dolması. Həmçinin burada müxtəlif cür yarpaq dolmalarımız, əmək küməci yarpağından hazırlanmış dolmalarımız var. Və kələm dolması da eyni şəkildə həm yarım fabrikat formada alıb özünüz evdə pişirə bilirsiniz, həm də restoranınızda gəlib ləzzətli dadlana bilirsiniz. Kim istəsə dostlar, məsəl üçün buna aparıb evdə özü pişirir, hazırla belə burada təmiz şəkildə şüşən bariyerın arxasından izləyirsiniz hazırlanma prosesini, gözünüzün qabağında hazırlanır. Aparıb evdə pişirə bilərsiniz belə, kim məsəl üçün tələsir, elə olur ki, heç kimin vaxtı olmur da. Aparıb evdə hazırlaya bilər. Üstündə də var qiyməti, bir də ki, hazırlanma tarixi var üzərində. İstəsəniz də belə götürürsünüz, verirsiniz, burada hazırlayırlar, verirsiniz, yeyirsiniz. Sonra burada başqa çeşid çox hamısını bir göstərəcəm. Bir də ki, hazırlanma prosesini göstərəcəm. Sonra burada lobya fincandır bu. Lobyadan hazırlanır. Lobya fincan. Lobya paştet kimi də adlanır. Burada bizim həmçinin bulyonlarımız da var. Dana zinginin bulyonundan hazırlanır. Biz bunu düşbərələrin hazırlanmasında istifadə edirik. Elə insanlar olur ki, istəyirlər bunu alsınlar. Həmçinin düşbərəni alırlar yarım fabrikat formada və bu bulyonda bişirəndə dadı çox gözəl olur. Çox faydalıdır. Sonra burada bunlar əmək küməci dolmasıdır bu. Bu bura xasdır da, buranın özünə xasdır. Ancaq burada olur. Çox faydalıdır əmək küməci. Bu əmək küməci yarpağından hazırlanıbdır bu dolma. Həm restoranda menyu şəklində var. Baxın, bu yarım kiloqramlıqdır. Bu isə 1 kiloqramlıq ölçüdədir. Kim istəsə, yəni belə aparıb bunu da yəni ki, evdə hazırlaya bilər. Yəni ki, atırsan, hazır pişir. Yəni özünüz deyirsiniz, necə hazırlama prosesində izah edirsiniz burada. İstəsən. Bəli, elə bir ki, dolmaları biraz açılır, müəyyən müddət saxlanılır və açılır, yəni dolu açılır. Ondan sonra normal bişirilmə qaydasında necədirsə, yəni qazana qoyulur, suyu tökülür, yağı və s. bu şəkildə bişir. Bunlar da ki, kələm dolmasıdır, sonra manatı, quyruqlu var. Bizdə dolmaların çeşidləri fərqlidir. Həm mal ətindən hazırlanan, həm quzu ətindən hazırlanan var. Həm hər ikisinin qarışığından var. Həm toyuq ətindən var və istəsəz sifarişlə quyruqla da hazırlanır. Quyruqla da hazırlanır, yəni istəsəz. Pip dolmalarımız da var. Pip, o çox faydalıdır o. Pip yarpağından hazırlanıb dolmalar. Sərgəli şəkildə pip yarpağından hazırlanır. Da var da belə nə gedir adı? Tərişdə. Makaronlar həm də ərişdələrdir. Baxın, burada belə uşaq makaronlarımız var bizim. Bu gördüyünüz rənglərin hər birini təbii tərəvəz şirələrinin
Pürələrindən əldə edirik. Organik püre, tam sağlam şəkildə organik. Faydalı qidalanması üçün. Bunu həm də uşaqlar xoşlayır. Bu görürsüz belə formaldır deyə bunu xoşlayırlar, rəngərəng xoşlayırlar və bu Belə. Çəkənəkli, dovşanlı, meyvələr şəklində. Həmən vaxtlarınıza meyvələri öyrədə bilərsiniz. Heyvanlar var məsələn burada. həm də ki sağlamdır da uşaqlar yəni heç bir yəni yox, tam təbii rənglərlə rəngləndirilir. Bir kökü, balqabaq, ispanaq, həmçinin sarı kök, bu kimi tərəvəzlərin rənglərindən Buradakı yarpaq xəngəl. yarpaq xəngəli qədər təmiz, yəni organikdir. Sonra bu nədir? Gördün? Hə, bu suparik. Bunu məsəl üçün patates falan pişirəndə ona batırıblar, belə pişirirsiniz. Suparik gözüdür. Həmçinin belə də var. Bu da suparik. Bəli. Bunları da göstərəcək. Bu çeşid çoxdur, amma hamısını göstərəcəm də. Çox yəni dostlar, gözəl bir yerdir, əla bir yerdir. Burada yəni ki dostlar izləyirsiniz, yəni cürbəcür, yəni bu gördüyünüz hamısı, bütün məhsullar var, burada hazırlanır. Burada özünüz gəlib gözünüzlə izləyə bilərsiniz hazırlama prosesini. İndi keçəcəm oradan da göstərəcəm necə hazırlanır. Yəni sırf Azərbaycanın o zəngin mətbəxi burada nümayiş olunur. Sosial sahibkarlıq restoranı, Düşbərə, yarım fabrika satış nöqtəsi. Burada da satış nöqtəsidir, yarım fabrika. Buradan sonra var məhsullardan, qeyri-adi fərqli bir şeydir. Kiyev kotletdir. Bu da yarım fabrikatdır. Aparıb özünüz yəni ki bunu belə pişirə bilərsiniz. Hava yəni təbii sobada pişirirlər bunu. Sonra var burada pendir çubuqlar var məşhur. Pendir dartılan əriyən pendirdir. Masarel var. Bəli, masarel pendirdir. İstəsəz yəni alırsınız aparırsınız. Bu da ki yağda qızardılır. Bəli. Bunu görürsün yəni ki gəlib insanlar alış-veriş edirlər, alırlar. Görürsünüz satışlar burada gedir. Bir şeyiniz var da yoksa kitap falan mı? Kitap. Çok beğendim. Bizim 5 çeşitli var. Sonra bu çevrəklərdə bu var. Həm ətli, həm pendirli, həm də toyuq ətli olur. Çox dadlı olur, halaldır özləri. Burada nə varsa halaldır. Bunlar da xaçapurilərimiz. Bunlar xaçabır. Bunun içi nədir? Pendir. Pendirləndir. Pendirlə, mazarala pendirlə olan xaçabırdır. Bunu da xas sobada pişirə bilərlər. Üstünə yumurta sarısı çəkilir və Burada da istəsələr, yəni deyə bilərlər ki, bunu götürək. burada menyuda da var. Menyuda var. Hə, hə. Menyuda burada dostlar var. İstəsə kadr saxlayıb özünüz baxa bilərsiniz. Bunu istəsələr evə çatdırılma olur. Bəli, evə çatdırılma da olur. Evə çatdırılma olur. Bot və bot vasitəsilə də. Həmçinin baxın, burada xaçapuridir, samsadır. Bunlar hamısı yarım fabrikat məhsullarımız da menyuda da var. Və bizim burada can ətlərimiz də var. Onları da göstəreyim, baxın. Bunlar Bəli, can ətləri, vişnəli can ətləri, quzu qovurma, toyuq ətləri və s. Instagramdan menyumuza da baxa bilərlər. Xaşımız da var. Sezona uyğun şəkildə. qış sezonunda daha çox istifadə olunur. Bu menyudur. Bu gördüm, bu da maraqlı bir şeydir. Bu nədir? Qat xəmirdir bu. Bununla adətən Kurasan pişirirlər. Hə. Yağlı qat xəmirdir. Kurasan xəmirdir. Hazırdır bax belə. Hazırı. Ondan da istifadə edə bilərsiniz. Hə, şimdi məsəl üçün hamı, çox adam çətindir belə halal gürcü xəngəl tapmaqda. Məsəl üçün burada ki bu sırf 100% halaldır. Böyle gürcü xəngəlinin içində olan ət özü belə istəsəz bu neçə olur belə? Bir dənəsi 1 manat. 1 manatdır. Tam təbii belə gözəl şəkildə alıb evdə hazırlaya bilərsiniz. Bunu sonra dostlar burada var. Bax bu belə qırmızı şey. Bu birincikdir. Vişnəli. Vişnəli birincikdir. Bax qeyri-adi bir şeydir. Çox heç harda yoxdur. Burdadır bundan bildiyim qədərilə. Əla bir şey. İçində vişnəcə mi var? Super. Vişnədən turşməzə sevənlər varsa yoxlaya bilərlər. Həmçinin sadə bilinciklərimiz də var. Ətli, toyuq ətli, kəsmikli və bir də kəsmik şokoladlı bilincik. Bu şokoladlı bilincik. Bəli. İçərisində həm kəsmik, həm də şokolad var. Basan kimi. Bəli. Bu qeyri-adi Pendir bir çubuqlarından fərqli olaraq siqara börəklərimiz var. Tərkibi həm ağ pendir, həm də mozzarella pendirindəndir. Qızardılır, belə yufqadan hazırlanır. Çox qəşəng dadı var. Çox əla bir şey. Bu da qızardılır. Bəli, qızardılır. Əladır.
maşallah. Sonra burada fərqli maşallah çoxlu çeşidlər. Biz Bu var. nədir belə? Sırlık. Bu kəsmikdən hazırlanır. Həm şəkər pudrası, həm də kəsmikdən hazırlanır. Sadəcə qızardılır, o üz tavada və hazır olur. Həm səhər yeməklərində yemək olan, həm çayla, şiryət kimi, desert kimi istifadə etmək olan. Fərqli bilməm. Sadə çeşidləri də var, bozlu, işləli, həmçinin şokoladlı çeşidləri də var. Bu isə nədir? Pelmeni, Görürsünüz. mal ətli və toyuq ətli. Sağlar üçün yeni rəngləri var. Bunlar təbii tərəvəzlərin şirələrində hazırlanır. Təbii rənglər. Çubuqdur, qırmızı kələmdir, həmçinin sarı kök, yer kökü kimi ingrediyentlərin püresindən hazırlanır. Düşbərələrdir bunlar. Bunlar da düşbərələrdir. Buradadır, bunları da göstərim. Bunlar iri düşbərələrdir, qızartmalı üçün nəzərdə tutulur. Bunlar da rəngli olanlardır. Onu da göstərim. Bunlar xırda ölçülü, orta ölçülü düşbərələrdir, şorbalıq üçün nəzərdə tutulur. Bir də belə rəngli, gül formalı düşbərələrimiz var. Yenə də rənglərlə təbii tərəvəzlərlə. Uşaqlar üçün Gürcə. Gürcədə Azərbaycan mətbəxinin ən gözəl yeməklərindən biridir, rəngli Gürcə. Bu uşaqlar üçün də idealdır. Çox gözəl Gürcə. Türk mantısı. Türk mantısıdır. Yanı məhsul var. Özbək mantısı. Bu özbək mantısı. Bunlardakı rəngsizləridir. Bu nədir? Varenik. Varenik. Kartoflu, kəsmikli, kartof göbələkli olur. Bunlar necə hazırlanır? Bunlar qızardılar. Bəli, qızardılar. Həmçinin qaynadılaraq da hazırlanır. Bunlar buranın ayılardır. Buna bu içərdə prosesi göstərəcəm sizə. Hazırlanma prosesi, düşbərələrin hazırlanma prosesini içərdə də göstərəcəm. Bura bayaq göstərdiyim dostlar düşbərələrin hazırlanma yeridir bura. Bunun haqqında məlumat verə bilərsiniz. Düşbərələr haqqında. Bunlar böyük düşbərələrdir. Bunlardan qızartmaq üçün daha yaxşı, daha çox istifadə olunur. Tam halal məhsullardır, təmiz, gigiyenik. Ətlərimiz qoç ətindəndir. Burada belə siz bükürsünüz. Qanın da enişi görür də bu. Bəli, iymiş görülür. Bu dediniz ki, necə hazırlanır? Ya hazırlama prosesi. Mal ətindən hazırlanır. Tərkibində mal əti, soğan, duz, istiot, yağ qatılır. Bu burada belə hazırlanan sonra buraya yığılır. Sonra yığılır tepsilərə, qablara yığılır, dondurucuya verilir, sonra da istifadə olunur. Həm satışı üçün, həm elə burada restoranın özündə bişirilib istifadə olunmaq üçün. Bununla yanaşı digər məhsulları göstərəcək hazırlama prosesi. Digər məhsullarda indi qızımız sizə göstərər. Bu mütləq dondurulmalıdır ki, özdən tutun. Gürcədir, Gürcü xəngəldir. İşlənib sımiklər var. Bunlar, Bəli, işləri, sınıflar. Həmçinin dolmalar. Gürcü xəngəldir. Siz çək. Bunun içində nə olur? Gürcü xəngəldir. Ətdir, sonra Ət, soğan, göyərti, keşnişlə cəfəri, duz istiyor, bir də xümeyli, sümeyli. Gürcüstanın hədvalarından. Bir də biz bulyondan istifadə edirik. bu bulyonda pişir də, şeydə pişəndə suyu yoxsa Bilməm, istifadə olunur. Yox, tərkibində bulyon istifadə olunur. Dana zinginin bulyonundan istifadə olunur deyə ona xüsusi dad qatır. Təmir baxanda da Amma ondan bişiriləndə sadəcə adi suda bişirilir. Tərkibində yəni bu ancaq bu nəyində istifadə olan çox? Bütün xəmirləri bununla yeyilir də, yoxsa bütün yeməklər? sadəcə gürcü xəngəlidir, bundan istifadə edilir. Ancaq gürcü xəmirləri. Bundan qızımda keçirir. Nasıl elinə?
Şey tök. Cəza yəni ki, bəzən belə kim istəsə yəni burada qabağında çəkdirə bilər şəkil və Instagramda etiketləyə bilər. Orada da yəni ki paylaşa bilər. Buradakı coffee shop-dur da bura. Stolların üstündəki bu gördüyünüz örtüklərdir. Bura hədiyyə olunubdur. İnsanlar tərəfindən ki, yəni bura dəstək üçün hədiyyə olunubdur. Yəni siz də istəsəniz ki, belə bir məhsullar varsa, yəni xeyriyyə məqsədinə istəyirsiniz ki, hədiyyə eləmək, yəni bura istəsəniz hədiyyə edə bilərsiniz. Həm də ki, burada bunlar həm hədiyyə olunubdur, bunlar da satış üçündür məncə. Bundan əldə olunan yəni ki, gəlir həssas qrup olan insanlar üçün yəni ki, xərclənir. Qiymətlər var dostlar. Yaxınlaşdırıb yəni özünüz baxa bilərsiniz. Lap yaxından. Qiymətlər misal üçün Özbək mantısı var, Türk mantısı, samsa var, siqara böreği var, sırnik var, varenik, kartoflu, kəsmikli, vişnəli, rəkli, kartof göbələkli, haçapuri, yarpaq xəngəli, gürcü xəngəli var, gürcə var, bermeni var, blinçik var, ətli. Daha sonra çeburekli, düşbərədir. Yəni əla bir məkandır. Gələ bilərsiniz bura. Qiymətlər də özünüz, yəni ki, saxlayıb baxa bilərsiniz. Bunu bulyonla pişiririk. Yani bunun suyu dostlar, onu vereyim ki, sadece su değil. Dana zinginin bulyonudur. Bu çok faydalı insan için. Yani xeyrini bilenler bilir onu. Bu qeyd edim ki, bu restoranda namaz yeri de var. Mesela için namaz vaxtlarında burada ibadət otağı var. Burada görürsünüz, ibadət otağıdır. Burada da yəni ki, ibadət edə bilərsiniz. Bu da xüsusi bir yəni ki, özəllikdir. Bu xırxırıq masaya Ve burada ne var bunlar? Bu ne kompotudur bu? niyə? Bu ne kompotudur mesela? Bu reyhan kompotu. Bu reyhan kompotudur. Burada turşular var. Bunlar Turşa salatıdır, bu özəl tabaqdır. bu özel tabak kızarmış. Bunu hazırlamak Bu isə düşbərəmizdir. Bu da düşbərədir. Bütün hər bir şey burada olur. Hər birini özümüz hazırlayırıq, xanımlar Bu hazırlayır. özdeki bu düşbərənin suyu qanadının bulyondan, zinkdən yəni ki hazırlanmadır. Özünə məxsus xas sözləri var. Bu gürzədir. Nəşlidir, hər biri təbii nəşlidir. Heç bir qatısı yoxdur. İspanaqdır, qırmızı çələmdir. Hamısı Təbii rənglər. Hamısı təbii nəşlidir. Bu isə Sirkədir. sirkədir. Bu da təbii sirkədir. Özümüz hazırlayırıq. Gözəl bir qablarına hazırlanıb. Buradakı ki Cis bəzənlidir, gürzədir, qızarmış formada. Qızarıb, biraz qaynayıb, sonra qızardırır. Bu da özünün sosudur, sosu sosu. Sonra nanə vururuq. Və istəyə uyğun sirkə əlavə edirik. Kim nə qədər istəyirsə, nə qədər xoşlayırsa, sən bu qədər əlbəçirik. Bu qarışdırır. Düşbərəmizi içirik qəşək.
Çok faydalı. Doğrudan da faydalı. Bu zinc suyunda pişir. Təmiz hava ətli. Ondan sonra Ətimizi qoçətdən alırıq, təmiz halal ətdir. sirkədir, ondan sonra Nanədir. nanədir, sonra təbii reyhan kompotu. Reyhan kompotu, bəli, bunu da özümüz hazırlayırıq. Bütün məhsulları demək olar, hər bir şeyi özümüz hazırlayırıq. Yumuşaq, çörəkli. Hamısı yəni burada pişirdə hazırlanır. Bunu da dostlar, tam təbii yəni orqanik. Suyu yəni ki, təbii insana enerji verir. Səsən yəni ki, qardaş göstərir, sirkə də sirkə daha da həzmi Yaxşılaşdırır. Bəli. qaymaqlı canı, Qaynaqlı gəmətdir, bəli. Bu bəs Bu xırt-xırt badımcandır. Badımcanın tam belə xırt-xırt formasındadır. xırtılıydı yəni. Xırçılıydı. O şey, onun dadına baxacaq. Möhtəşəm bir şey. Bunun özü bir möhtəşəm bir dadı var, bu qaynaqlı gəməti. Gözəl olur. Ətimizi qoçətdən alırıq, təmiz halal. Bu məsəl üçün xüsusi şüuraltı mesaj vermək üçündür. Bu cür hər masada olur da bu. Bəli, Hər masada qoyulur. Yəni ki, bu mesaj verir ki, ümid olsun. insanlara ümid olsun ki, həvəsdən eşin düşməsin ki, yəni ki, həyat bəxş edir. Yəni ki, bir şüuraltı bir mesaj verir. Bu da qızarmış gözədir. Bu cür buradan batırırsan sosuna. Bu cür. Yəni ki, Eyvallah. Buradakı xırçıldayan barımızandır. Onu da lezzetli bir şeydi bu da. Güzel dostlar. İçərisi belə əti miqdarı yəni çoxdur. Dara tikə bir ət, xamir və nazikdir. Bu nədir belə? Adı? Bu tərəvəzli özəl tabaqdır, taze pişmiş. Balda pişmiş tərəvəzli özəl. Bu bambuk ağacından hazırlanmış taxtanın içində pişirlər. Bəli. Bambuk ağacından, bu onu qeyd edeyim ki. Necə? Bambuk ağacından, bambukdan. Açırım yoxsa açmır? Hə, açarsan ağzını. Bayaq göstərdim sənə pişmə prosesini. Meyvəli. Soslar da ki, bu nə sos? Sos quru. Pispanaqlı sos var. Sos, o quru, bu da acılı. Bu da acılı sos. Bu dostlar, bu parmağında pişirilir, buxarda pişirilir, buxarda. Misal üçün. Bu tərəvəzlər, bu tərəvəzlər. Güzel. Böyle dostlar, gördüğünüz gibi içerisi bu cür ətdir ya. Miqdarı çoxdur, xəmir nazikdir, ətə isə bu cür gördüyünüz kimi yəni ki, bütöv dili ətlərdir ki, böyükdür. Ona da vurmaq lazımdır. Kim də istəsə, zövqə görə bu soslardan ata bilər. Güzel bir şey yerlər. Yəni, bu da acılı. Acılı soslu, ispanaklı budur. Bu da qurutdur, bəli. Yoxsa burada bir sehirli kutu var. Bu nədir şimdi? Burada indi bunu götürürsən.
Diləklər yazılıb burada, arzular, diləklər. Açın yoldan çıkırsın. Bu karıştırın çıxardım. Böyle ne çıkacaktı? Aha. Biz de bakalım. Hayat sevince gözüküyor. Şuna geçer çıktı. Yaşaya çıktı. Hayat sevince gözüküyor. Şeydi yani. Bir de dua var. Bu. Bundan da hansı sen gösterdiler? Bəli. Bu da şeydi yoksa üstte yazdı bile. Yani, İçindən Hansı siz götürün. olduğum her yeri özelleştir. Eylədim mənə və valideynlərimə verdiyim hörmətlərə şükür etməyim. Bəs sənin razı qalacağın yaxşı işlər görməyim üçün ilham ver. Nəslini də mənim üçün əməli salih et və mən sənə tövbə etdim. Həqiqətən mən sənə təslim olmalardanım. Əhraf surəsi 15. Quran-ı Kərimdən bu da gözəl ayədir. Bu da xeyli dua ilə bilirsiniz. Bunu sırrında saxlayacağım. Həqiqətən üstünlü olsun. İnşallah. O zaman bizimle. Oxuyarsın, düşünürəm ki, çıxaraq getməyiniz. Bu da mənə hədiyyə Məsələ, ailəmdə kitablar yazdı. Teşekkür ederim. Çok sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çok sağ olun.